Xanımlar, haqqında söhbət gedən məhsullar bu məhsullardır. Bunlar nədir və bunların bir-birindən fərqi nədir? Bax, bu mənim illərdir istifadə etdiyim çəhrayı rəngdə peeling üçün olan sponjdur. Doğrudan da əməlli başlı peeling edir, dəridə olan qara nöqtələri ideal şəkildə təmizləyir. Həqiqətən möhtəşəm bir məhsuldur, bir barmaq boydadır, amma bir möcüzədir. Bu isə ağ rəngdə olan isə demakiyajdır. Makiyajı dərini dərindən təmizləyir, poralara qədər təmizləyir. Bu da məndə illərdir istifadə etdiyim məhsuldur və gümüş ion tərkiblidir. Qeyd edim ki, bunlar bu da 2 + 1 aksiyadadır. İkisini al, üçüncü hədiyyə 12.70 AZN-dir. Bu da 12.70 AZN-dir. Bu isə iki tərəfli sponj adlanır. Bu da məndə 5 ildir bəlkə də istifadə edirəm. Dekolte nahiyyə, dirsəklər, dabanlar üçün skrab effektli, bax belə iki tərəfli mini kisədir. Bu təmizləyir, skrab edir, bu isə polirovka edir. Möhtəşəm məhsullardır. Qeyd edim ki, uzun ömürlüdür. Bunun qiyməti 15.70-dir. Bunun da ikisini alsan, üçüncü hədiyyə.